Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İmişli rayon Aranlı kent bir sayılı tam orta məktəbində ayaq yolu olmaması ilə bağlı yayılan video bir neçə gündür sosial şəbəkədə müzakirələrə səbəb olub. Axşamaz xəbər verir ki, Leyla adlı müəllim məsələ ilə bağlı video açıqlama yayıb. O, məktəb direktorunun ünvanına ittihamlar səsləndirib. 2-3 ay əvvəl çəkilib. Kim yaydı bilmirəm, amma xeyrimizədir. Məktəbin problemlərini gizlədirəmsə, mənə ayıb olsun. Amma siz gizlədirsinizsə, sizə ayıb olsun. Bir Qarabağlı olaraq bunu etməliydim. Direktor deyir ki, Leyla müəllim məşhurlaşmaq istəyir. Müğənni deyiləm məşhurlaşam. Məktəbdə nə oldusa, siz gələndən sonra oldu. Siz orada banda yaratdınız. Təhsilin səviyyəsi aşağı düşdü. O məktəbdə yeganə müəlliməm ki, şagirdlərimin bilik səviyyəsi yüksəkdir. Şagirdlərə görə hər şey edəcəm. Siz gəlib orada oturandan sonra hər şey dəyişdi. Qohumlarının adını yazdırıb əlavə pullar alırsınız. Qeyd edək ki, Milmuğan Regional Təhsil İdarəsindən bildirilib ki, vəziyyətlə maraqlanılıb və hazırda məktəbdə sanitar qovşaq təmir edilir.